Aramsız raket hücumları və dəmir qübbə 2023-cü il oktyabrın 7-sində Həmasın İsrail hücumundan sonra bu müdafiə sisteminə tələbat artıb. Ötən müddətdə dəmir qübbə minlərlə raket zərərsizləşdirərək insan itkilərinin qarşısını alıb. Bəs dəmir qübbə necə fəaliyyət göstərir? Iron Dome is a missile against rockets. Dəmir qübbə yaxınlaşan raketin trayektoriyasını hesablayır. Bundan sonra sistem antiballistik raket buraxır. Həmin antiballistik raket yaxınlaşaraq partlayır və hədəfi məhv edir. Bundan əlavə sistemin kompüterə qərar verir. Əgər qarşı tərəfdən atılan raket strateji əhəmiyyətli və ya əhalinin məskunlaşdığı ərazilərə düşə bilərsə, o zaman sistem hərəkətə keçir. Lakin raket açıq dənizə və ya insanların yaşamadığı əraziyə doğru uçursa, onda dəmir qübbə heç bir addım atmır. Belə bir strategiya sayəsində antiballistik raketlərə qənaət etmək mümkün olur. Patriot üçün lazım olan raketlərdən daha ucuz başa gəlsə də, hər bir tamir 50 min dollara istehsal olunur. İsrail müdafiə şirkətləri tərəfindən yaradılan dəmir qübbə son illər ərzində belə bir strategiya ilə effektivliyini göstərə bilib. İdeyanın əsas qayəsi sistemi çatan etmək və az pul xərcləməklə daha çox antiballistik raket istehsal etmək olub. Beynəlxalq bazarda belə raketlər çox bahadır. Söhbət 1 milyon dollardan gedir. İsrail dəmir qübbə sistemi üzrə işlərə 2006-cı ildə məlum hadisələrdən sonra başlayıb. Həmin dövrdə Hizbullah İsrail tərəfinə minlərlə raket atıb. Bu da böyük dağıntı və minlərlə sakinin yaralanmasına səbəb olmuşdu. Buna görə də infrastrukturu və əhalini gələcəkdə mümkün hücumlardan qorumaq üçün İsrail üzərində dəmir qübbənin yaradılmasına qərar verildi. 2006-cı ildə yaşanan hadisələr zamanı İsrail başa düşdü ki, şəraitə uyğun hava hücumundan müdafiə sisteminin yaradılmasına ehtiyac var. Hərbiçilər əməliyyat həyata keçirsə də, bu effektiv deyildi. O zaman Rafael şirkəti vəziyyətdən çıxış yolunu təqdim etdi. Uzun müzakirələrdən sonra şirkətlə müqavilə bağlandı. Sistemin hazırlanması üzrə işlər başlanıldı. 2011-ci ildə ilk dəmir qübbə sistemi fəaliyyətə başladı. İsrail ordusunun məlumatına görə adı çəkilən hava hücumundan müdafiə sistemi 10 raketdən 9-unu vura bilir. Lakin elə raketlər var ki, dəmir qübbə onları zərərsizləşdirə bilmir. Buna gəlincə... Kornet və Burkan kimi raketlər aşağı trayektoriyada uçur. Bu da onların qarşısını almaqda dəmir qübbə üçün çətinlik yaradır. Sistemə hərəkətə keçmək üçün vaxt tələb olunur. Aşağı hündürlükdə uçan raketlər isə hədəfə daha tez çatır və sistem vaxtında onların qarşısını ala bilmir. Ehtimallara əsasən, ümumilikdə İsraildə 10 dəmir qübbə fəaliyyət göstərir. Sistem uçuş məsafəsi 4-70 km olan raketləri zərərsizləşdirmək üçün nəzərdə tutulub.